Biz görürük ki Qarabağ'a, Xankəndinə və digər Rusiya sülh məramlı qüvvələrinin nəzarətində olan yerlərə gələnlərin sayı, gedənlərin sayı ilə böyük fərq təşkil edir. Daha çox insan oradan gedir. Biz bunu izləyirik. Bir şey də izləyirik ki, gedən maşınların 91%-i, bax 91% deməklə, bu cümlədən mən deyirəm ki, nə dərəcədə dəqiqliklə biz bunu bilirik. 91%-i yoxlanılmır. Oradan çıxan maşınların cəmi 46%-i yoxlanılmır. Yəni, bu nəyə göstərir? Onu göstərir ki, Rusiya sülh məramlı qüvvələri çalışırlar ki, giriş sərbəst olsun, çıxışda isə müəyyən problemlər olsun. Yəni, o maşını dayandırırlar, sorğu suala tuturlar və s. Yəni, istəyirlər ki, insanlar oradan getməsinlər. Bu isə təsadüfən ola bilməz. Bu dərəcədə fərq ola bilməz. Biz maşınların sayını da bilirik, insanların sayını da bilirik. Nə qədər insan girib, nə qədər çıxıb. Və əlbəttə ki, bu da qəbul edilən məsələ deyil. Və bizdə olan məlumata görə, 2-ci Qarabağ müharibəsindən sonra oradan əvvəl, yəni müharibə dövründə çıxmış əhali, deməli, onlardan 38 mini qayıdıbdır və qayıdanlardan 11 mini həmişəlik oranı tərk edib. Ona görə, dəqiqləşdirilmiş məlumata görə, indi Rusiya sülh məramlarının nəzarətində olan ərazidə 27 min insan yaşayır.